Geldim. Geldim, geldim. Elə fikirləşmə ki, qocayam, ayaqlarım əsir. Yox, yox. Kasada şərbət gətirdiyimə görə əllərim əsir. Ürəyim əsir, çünki zəmanənin həmzəsini ziyarətə gəlmişəm. Salam olsun dinin fəxri, Malik Əşdər Nəxəyiyyə. Salam olsun Mühəmmədin və əlinin namsız nişansız, ixlaslı dostlarına. Mən bu məhəbbətinizə layiq deyiləm. Peyğəmbərin yaxın uzaq dostlarının gəlinlərinə Fatimə ehtiramı var qəlbimizdə. Xəcalətinizdə necə çıxar? Bizə dua eləyin, dua eləyin, bibi. Nuşcanın, Nuşcanın bal şərbətidir. Sizin əlinizdən içdiyim hər cür şərbət mənim üçün bal şərbətidir. Şərbətin əvəzində nə istəyirsən, atacan? Salamat ol. Qılınc oynadıb, at çapasa. Gördüm. Öz gözlərimlə gördüm ki, o sərdarın üzünü ki, nəvələrim onun qılın çalması haqqında nağıl söylüyür, dastan danışırlar. Əlvida, Malik. Əlvida. Mərhəba. Mərhəba qoca. Nəyimə mərhəba? Mərhəba şərbətinə. Şərbəti bir qoca qadın da ona verə bilərdi. Mənim şərbətimi yox. Başa düşmədim. Gözlərin şeytan gözləri kimi qaynayır. Bilirsən nə iş gördün? İş? Yox. Yalan deyirsən. Xəlifənin ən əziz dostuna zəhər içirtdin. Zəhər? Mən? Mən zəhər? Vay olsun mənə, bu işi yerən yerdə əllərim sınıydı. Ey vay olsun mənə, vay olsun mənə, əllərim sınsın Malik. Vay olsun mənə, niyə ölmürəm, dünya dağılmır qışqırma. Evim bərbad olsun, anan ağlar qalsın, niyə şərbət... Thank you.
alacağız. Bəli. Quzumun balı ciğerimi parçaladı. Yox. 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 Kuzum da yok. Şam'da. Şam'da? Biz ki Şam'a gitmemişik. Oğlum, kuzum da Şam'ın torpağıdır. Tikanları kılınç kimidir. Gərək Əlinin məktubunu Misirə çatdırım. Misirə çatdırım. Qaytar. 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 Əcəllə neyniyim? Qaytar. Barmağını ağzına apar. Şərbəti qaytar. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah ve eşhedü enne Aliyyen Veliyyullah. Size nefrin olsun size ki Hacı'nın şerbetini ondan esirgediniz. Nefrin olsun size.